Məni izləyən hər kəsə salam olsun. Bu günləri mən sizlərlə yayın dəhşət ləzzətli bir yeməyi, özümün məəlif yeməyim olan bəstəmənin hazırlama qaydasını paylaşacağam, keçək hazırlama qaydasına. Əvvəlcə tavaya bir 100 qram kərə yağı əlavə edirəm və yağın əriməsini gözləyirəm. Yağ ərdikdən sonra 300 qram canətinin barmaq nasixliyində doğrayıb yağda qovururam. Qovurduqdan sonra qapağını bağlayıram, bir 5 dəqiqə qapağı bağlı bişir, ondan sonra götürürəm. Ardınca badımcanları gördünüz kimi yarım aypara şəklində doğrayıb qızardıram. Daha sonra soğanı da yarım aypara şəklində doğrayıb qızardıram. Qeyd etdim ki, heç birinə duz vurmuram. Duzu ən sonda əlavə eləyəcəm çünki badımcanı əti əvvəlcədən duz vuranda bərk olur və suyunu buraxır. Mən soğan qovrulduqdan sonra bir qədər çox az sar kök əlavə eləyirəm, bir 2 dəqiqə də qovururam, soğanları götürürəm, ardınca bibəri qovururam elə həmin yağda. Bibər də bir 2 dəqiqə qovrulduqdan sonra pomidorun qabığını soyub yarım aypara şəklində doğrayıb əlavə edirəm bibərin üz üzərinə və 1-2 dəqiqə pomidor biraz rəngini dəyişir, götürürəm. Və baş... başlanıram bəsleməni yığmağa. Bunun üçün ən altdan soğanı, əti, üzerindən badımcanı əlavə eləyirəm. Badımcanı mütləq qızardın, çünki hər kə halda hazırlamışam. Qızartmadıqda o dad deyil, yəni qızartdıqda daha ləzzətli olur. Və ə, vamxodda bişirəcəm. Ən sonda üzərinə holland pendiri əlavə eləyirəm. Qeyd etdim ki, bu holland pendirini özüm hazırlamışam. Hazırlaması səhifəmdə var. İnşallah ki siz də baxıb hazırlayarsınız. Və qapağını bağlayıb 1-2 dəqiqə pendirin əriməsini gözləyirəm. Ardınca üzərinə reyhan əlavə edirəm və dəhşət ləzzətli bir yeməyimiz hazır olur. Müsbət bir yeməkdir, qızlar, inanın ki, yedikcə yeyəcəksiniz də. Yəni yayğın, yəni əvəz olunmaz bir yeməkdir. Mütləq hazırlayın, tövsiyə edirəm. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin sıhhatini bol rozu vərəkətli etsin. Heç kim göz, heç kim qazanda qalmasın inşallah kanalımı bəyənirsinsə abunə olub like etməyi unutmayın sağ olun salamatla qalın